Ukraynada davam edən müharibə Rusiyanın beynəlxalq nüfuzuna ciddi ziyan vurub. Dünyanı qorxuya salan bu savaşın başlamasına səbəb isə rəsmi Moskvanın sadəcə NATO-nun şərqə doğru genişlənməsini özünə qarşı təhdid olaraq görməsidir. Yəni bir qığılcımla alovlanan müharibənin təsiri artıq bütün dünyada hiss olunmaqdadır. Belə bir məqamda isə Rusiya yenə də imperialist maraqlarından geri qalmır. Belə ki, bir müddət öncə Rusiya Dövlət Dumasında millət vəkilləri rus dilli ölkələrdə xüsusi idarəetmə formasının yaranması barədə təklif irəli sürüb. Bunu da rus dilində danışan insanların qorunması ilə əsaslandırıblar. Nəzərə alsaq ki, Ukraynada da rus dilli əhalinin qorunması bəhanə edilib, o zaman Dumanın belə bir təhlükəli təklif verməsi hər kəsi düşündürməlidir. Rusiya Dövlət Dumasında zaman-zaman ayrı-ayrı deputatlar tərəfindən Rusiyadan kənarda yaşayan rus dilli əhalinin bu və digər formada hüquqlarının qorunmasından bağlı çağırışlar edilir və bu çağırışlar Rusiya Federasiyasının prezidenti Vladimir Putin'a ünvanlanır. Rusiya əhalisinin qorunmasına gəldikdə isə və yaxud rus dilli əhalinin qorunması məsələsinə gəldikdə isə məsələn odur ki, Rusiya Federasiyasının özünün ərazisində qeyri-bərabərlik var rus dili mühitindən bağlı və yaxud rus dilli əhali ilə bağlı. Biz bilirik ki, Rusiya Federasiyasının elə əraziləri var ki, orada rus dilli mühit müvvet federasiya subyektinin cəmisi 1%-dən 2%-dən məhdudlaşır. Məsələn, Çeçenistanda rus dilli əhali cəmisi 2% təşkil edir. İngüşetiyada ondan bir qədər çoxdur. Rus dilli mühit anlayışı və yaxud rus dilli mühit kriteriyası rus dilli əhali kriteriyasını dəqiqləşdirmək çətin məsələdir. Yəni, bunu necə müəyyənləşdirəcəksiniz? Burada yaşayan vətəndaşlar, Rusiya Federasiyası vətəndaşlar rus dilində danışsalar da, amma onların öz dil mühitləri də var. Yəni, burada bir paralellik var. Belə olanda siz hansı kriteriya ilə nəyi təyin edəcəksiniz? Əgər Rusiya Federasiyasının özünün içərisində bu problematik bir məsələdirsə, onun sərhədlərindən kənarda bunu müəyyən etmək daha çətindir. Ekspertlər hesab edirlər ki, Rusiya Ukraynadakı uğursuzluqlardan başını itirib deyə belə avanturist fikirlərlə çıxış edir. Dünya artıq elə bir mərhələyə qədəm qoyub ki, rəsmi Moskvanın imperialist maraqlarını önə sürməsi onlar üçün fəlakətdən başqa heç nə gətirməyəcək. Necə ki, indi Ukraynada bununla qarşı-qarşıyadırlar.